gün Milli Məclisin deputatı Agil Abbasın 71 yaşı tamam olur. Millət vəkili növbəti doğum gününü nəvələri ilə birgə qarşılayıb. Bu barədə siyasətçinin xanımı yazıcı İradə Tuncay özünün sosial şəbəkə hesabında paylaşım edib. O, paylaşdığı fotoları bu sözlərlə təqdim edib. Gecə saat 12 olan kimi nəvələr gəldi təbrikə. Tortun üstünə də baba deyili qızıldı yazıblar. Çox sayda insan şərh bölümündə deputata təbriklərini ünvanlayıb.